Gəldik. Siz şəkildə görürsünüz, qırmızılarla göylər. Qırmızılar xanımlar, göylər kişilər. Deməli, başlanğıc zərbə. Başlanğıc zərbə zamanı 1. Top mərkəz nöqtə, tutaq ki, bura mərkəz nöqtədir. Mən mərkəz nöqtə başlayacağam. Ya da buradan qoyuram. Topu qoyuram yerdən. Top yerdədir. 1. Top hərəkətsiz vəziyyətdə olmalıdır. Ha, bir dənə bundan əvvəl bir şey deyim. Topun kimdə olmasını müəyyən etmək məqsədi ilə puşlatma olur. Puşlatmada biz qalib gəlmişiksə kişilər, kapitanımız deyir ki, top bizdədir. Meydança seçimi kimə verilir? Sizə verilir. Amma yox, biz deyirik ki, meydança biz oranı istəyirik. Top avtomatik kimə keçir? Qadınlara. Aydınmı? Punkt 1. Top mərkəz nöqtənin üzərində, bax görürsünüz, top mərkəz nöqtənin üzərində hərəkətsiz vəziyyətdə dayanmalıdır. Məsələn, top hərəkətli olur, mən bunu başlaya bilmərəm. Top mütləq nə olmalıdır? Hərəkətsiz vəziyyətdə olmalıdır. Birinci bu. İkinci punkt. Başlanğıc zərbəsini yerinə yetirən oyunçu istisna olmaqla bu şəklə də elə deyil, amma siz elə bilin. Bax, məsələn, bir dənə burada çəkirəm. Bax, bir dənə burada qırmızı çəkin. Rəsmi qabiliyyətim yaxşı deyil. Başlanğıc zərbəsini yerinə yetirən oyunçu istisna olmaqla bütün oyunçular meydançanın öz sahəsində yerləşməlidir. Handbolda necə idi? Hər kəs öz sahəsində idi. Düzdürmü? Amma futzalda bir dənə fərq odur ki, başlanğıc zərbəsini yerinə yetirmək. Fikir verin, top sentrdədir. Amma mən kişilər hansı tərəfdəyəm? Sizin tərəfdə. Mən istisna olmalı, bütün oyunçular harda olmalıdır? Öz meydançası tərəfində. Bu da yetdi. Üçüncü punkt. Hakim fiti verir. Hakim icazə, işarə verdikdən sonra topa toxunmaq olar. Və topa toxunduqsa artıq top nə olur? Oyunda hesab olunur. Rəqib komanda mərkəz dairənin radiusu nə qədər idi? 3 metr. Deməli, rəqib komanda topdan minimum 3 metr ərzində başlamalıdır. Bu da saniyə yoxdur. Bir dənə budur, bir də 6 metrlikdir, saniyə yoxdur. Qalan hamısı cərmə zərbə, sərbəst zərbədən danışacaq, yan xətti üçün. Hamısı 4 saniyə ərzində yerinə yetirilməlidir. Amma burada saniyə yoxdur. Aydınmı? Çünki bu hakim fitindən sonra başlayır və bu da belə və sonuncu bir məsələ başlanğıc zərbəsindən başlanğıc zərbəsindən rəqib qapısına başlanğıc zərbəsindən rəqib qapısına birbaşa vurulan qol qeydə alınır. Qoldur, vəssalam. Amma öz qapısına vurarsa qol deyil, küncdən zərbə təyin olunur. Bax, bir dənə bir şey deyim, özünüzü yormursunuz. Zərbələr, başlanğıc zərbə, cərmə zərbəsi, yan xətt, bütün bu hallarda özünüzü yormursunuz. Bir oyunçu topu öz qapısına vurarsa, tutaq ki, bax, buradan qapıçıya topu ötürürdün, top qapıcı tuta bilmədi, ayağının altına keçdi, məsələn də. Və yaxud elə bərk ötürdün ki, qapıcı onu tuta bilmədi. İstənilən zərbədən öz qapısına vurarsa, qol deyil və küncdən zərbə təyin olunur. Göylər gəlib küncdən zərbəni başlayacaq. Aydındır. Vəssalam. İstənilən zərbə. Hə, rəqib qapısına vuranda bəzən qol sayılır, bəzən yox. Məsələn, bunda nə dedik? Birbaşa qol sayılır. Amma məsələn, indi bundan sonra danışacaq, mübahisəli topdan sayılmayacaq. Bu öz qapısına qol deyil, küncdən zərbə. Sual varmı? Rəqib komanda topdan ən azı 3 metr məsafədə durmalıdır. Bu qədər.